artık oradan buraya. Bakının Nərimanov rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza Heydər Əliyev prospektində qeydə alınıb. Belə ki, idarə etməni itirən Porsche markalı avtomobilin sürücüsü nəqliyyat vasitəsini yük maşınına çırpıb. Mini avtomobili yararsız vəziyyətə düşüb. İlkin məlumata görə, mini avtomobilini Nikos Ayağı kimi tanınan blogger Nicat Şakirli idarə edib. O və avtomobildə olan digər sərnişin ağır xəsarətlər alaraq xəstəxanaya çatdırılıblar. Əraziyə polis əməkdaşları cəlb edilib. Hadisə nəticəsində xəsarət alan 29 yaşlı Nicat Şakirli sağ yuxarı ətrafın dirsəkdən amputasiyası diaqnozu ilə, Fəxri Rüstəmov sağ əlin kəsilmiş yarası diaqnozu ilə təbibin tabirliyindəki tibb müəssisələrinə təxliyə olunublar. Onlara zəruri tibbi xidmət göstərilib. Qəza nəticəsində bir nəfərin isə öldüyü bildirilib. Həmçinin Baş Dövlət Yol Polis İdarəsinin baş inspektoru Araz Əskərli bildirib ki, hadisə vaxtı yolda hərəkəti tənzimləyən polis əməkdaşını da avtomobil vurub. O ayağından xəsarət alıb.